Mayın 12-sində Bakı Apellyasiya Məhkəməsində hakim Şərafət Məmmədovanın sədrliyi ilə Real Partiyasının sədri İlqar Məmmədovun apellyasiya şikayətinə baxılıb. Bakı Apellyasiya Məhkəməsi İlqar Məmmədovun maddi kompensasiya tələbini təmin etməyib. Qeyd edək ki, İlqar Məmmədov 2013-cü il yanvar ayının 24-dən 2018-ci il avqustun 13-nə dək həbsxana həyatı yaşayıb. Ali Məhkəmə plenumunun qərarına əsasən İlqar Məmmədov qanunsuz həbsdə saxlanıldığı üçün mənəvi ziyana görə ona 234 min manat kompensasiya ödənilib. Hazırda isə partiya sədri maddi kompensasiya tələb edir. Məhkəmədən sonra İlqar Məmmədov jurnalistlərə açıqlama verib. Məhkəmə bizim apellyasiyamızı rədd etdi. Apellyasiyamızın səbəbi nə idi? Ali Məhkəmənin plenumu vaxtilə il bundan əvvəl mənə bəraət verəndə dedi ki, mənəvi kompensasiyanı sizə sənə veririk, maddi kompensasiyanı isə aşağı məhkəmədə istəməlisiniz. Biz deməli, maddi kompensasiya ilə bağlı sənədləri hazırladırıq. Ən vacib sənəddə deməli, Azərbaycan Respublikası Dövlət Vergi Xidmətinin saytıdır. Və üstəgəl bəzi kontraktlar və ödəniş haqqı sübut edən sənədlərdir. Bunların hamısını təqdim elədik məhkəməyə. Lakin məhkəmə birinci səviyyəli məhkəmə dedi ki, siz birincisi Dövlət Vergi Xidmətinin saytını orijinal saymadı. Yəqin məhkəmə hesab edir ki, Dövlət Vergi Xidmətinin saytının kopyasını çıxartmışıq. Bu mümkündür, internetdədir. O sayta hər kəs girib baxa bilər. Yəni, bundan biz etiraz elədik, apellyasiya verdik. Burada da apellyasiyada eyni şey dedilər ki, baxmırıq. Dövlət Vergi Xidmətinin saytına baxmırsınız, baxmırsınız. Yəni, biz əlbəttə ki, məhkəmədə davam edəcəyik bu işi. Ondan sonra biz əlavə orijinal sənəd, daha saytdan başqa digər orijinal sənədləri də təqdim edirik. Onları da sübut kimi qəbul eləmədi apellyasiya məhkəməsi. Beləliklə də mənim həbsimə görə, 5 il yarımlıq həbsimə görə maddi kompensasiya təyin etməkdən Azərbaycan məhkəmələri imtina etdi. Yəni, bu, əlbəttə ki, qərar ədalətsizdir və biz onun daha yuxarı, yəni, Ali Məhkəmədə də bu vəziyyətdə.